1000 kilometr uzunluğunda olan yol sadəcə bir addımla başlayır. Yetər ki, yolu yarı eləməmiş yoruldum deməyəsiniz. 20 yaşlı Cabbar Hüseyninin uğur formulu da deməyə əsas verir ki, hər uğursuzluqda belə bir qələbə arzusu yatır. İlk olaraq da əsas mənim dostlarımla bizə qoşulmuşdum bu yarışlara. İndi də həmin dostlarımla birlikdə komanda şəklində yarışlara qatılaraq iştirak edirik və bizim də uğurlarımız, nailiyyətlərimiz, qazandığımız mükafatlara görən digər dostlarımız da bizə baxaraq yarışlara qatılıb maraq göstərilər. Bu il mən gənclər mükafatını layiq görmüşəm, amma bu il 2017-ci ildəki öz uğurlarımı artıraraq, 20 yaş yarışlarda uğurlar qazanaraq, gələn iki gənclər günündə gənclər üçün prezident mükafatına layiq görülməyi istərdim. Hüseynli Cabbar Rasimoğlu. Mən Azərbaycanlıyam milli intellektual oyununun 2 qat qalibi, Heydər Əliyev və Azərbaycan tarixi 3-cü Ümumi Respublika bilik yarışının və Konfederasiya kubuğu uğrunda nə harda, nə zaman intellektual oyununun Respublika birincisidir. Müstəqil Azərbaycanın bilik yarışında birinci yerə layiq görülür. Gənclər mükafatı almaq məndə həyatımda böyük yeni bir stimul yaratdı. İlk olaraq 20 il bundan əvvəl Ulu Öndər Heydər Əliyev gənclərin ilk gənclər günü keçirmişdim. Həmin gənclər günündə demişdik ki, gənclərə dövlət quruculuğunda, ölkənin yaradıcılığında gənclər fəal iştirak etməlidir. Bizim rolumuzu böyük olduğunu söyləmişdi və gənclər də öz fəaliyyətlə həmin etimadı doğrultmuşdur. Və gənclər mükafatı da mən düşünürəm ki, bundan sonraki öz fəaliyyətimdə də daha uğurla qazanacaqam. 28 gənclər mükafatçısından 4-ü qarlı bir qış səhəri qonağımız oldu. Nicatla İbrahim Azərbaycan Milli Konservatoriyasının tələbəsidir.